təqiqli bir İstanbul'da. Ümumiyyətlə, ekologiyamızə zərbə vuran, həyatımızı zəhərləyən və çox uzun və az məlumatlı var ki, daha çox istifadə etdiyim plastik qablar haqqında, onların zərərləri haqqında danışacağam. Qay aylarında plastik qablarda doldurulmuş tut məhsullarının və səhnəcə riskilərinin zərəri ilk dəfə artır. Bakıda açıq göl şalarının altında suların satışının dayandırılması ona görə daha da hüsnəliyə qorxu salır. Plastik qabların törətdiyi başqa bir ziyan isə ekologiyaya deyil, dünyanın bir çox ölkələrində xüsusi qaydalar var. Dünyanın bir çox ölkələrində xüsusi qaydalar vardır. Buna görə bu qaydalar və yenilər eynola verirlər. Bu sistem isə bizdə formalaşmayıb. Əhali seçimindən qullanılan məhsulun qablarını necə gəldi və hara gəldi atırır. Təsəvvür edin ki, ətrafımız plastik qablarla sarılı. Bir sənəli plastik qablar günəş şüalarını parçaladara kimyəvi ilməkəni qəbul edirik, orqanizmimizi qəbul edirik. Dünyalı dənizin sahibi, dəniz sahillərində, yollarda, parklarda gördüyümüz qablar və torbalar, daha çox.